Şəhidlər, qazilər, torpaq uğrunda canını fəda verənlər xalqımızın və dövlətimizin qürur yeri, iftixar yerimizdir. Onlar vətənimiz üçün şirin canlarını əsirgəməyib. Minlərlə şəhidimiz var, minlərlə veteran və qazilərimiz var. Bu insanları qorumaq, onlara qayğı ilə yanaşmaq hər birimizin borcudur. Amma təəssüf ki, vətən yolunda qolunu, ayağını itirən, gözləri kör olan və s. digər əlilliyə sahib olanların maddi problemləri də az deyil. Dəfələrlə eşitmişik ki, Qarabağ qaziləri özlərinə benzin töküb yandırıblar. Əksər hallarda da onların problemlərinə biganə yanaşırlar və beləcə veteran və qazilərimizə olan qayğı öz dərəcəsini göstərir. Qazilər Az saytının baş redaktoru Rey Kərimoğlu təəssüf doğuran məsələ ilə bağlı Kanal 13-ə müsahibə verib. Qarabağ əllərinin problemlərindən deyəndə, Qarabağ əlləri, şəhid əllərinin problemlərindən deyəndə, İlk öncə onu vurğulamaq istəyirəm, ən böyük problemi bu təbəqənin, ən vacib problemi münasibət problemidir. Hara gedirik, 100 problemin dalında gedirsən, 98-ində ögeylik, biganəliklə qarşılaşırsan. Amma elə olmamalıdır. Halbuki ölkə prezidenti Cənab İlham Əliyev, Ali Başkomandanımız, ölkənin birinci vise prezidenti Mehriban Əliyev var. Xüsusilə bu 2016-cı ilin aprel hadisələrində, aprel döyüşlərindən sonra onların çıxışları, onların yanaşması, onların münasibətləri elə bilən o ikinci şəxs səviyyəsində də qalıb. Biraz düşür aşağı, üçüncü də mənə gəlmir. Yəni, getdiyimiz ünvan şəhidin, şəhid ailəsinin, Qarabağ əlinin problemi ilə bağlı getdiyimiz ünvanla çox laqeyd, soyuq, xoşa gəlməz sifətlərlə qarşılaşırıq və bu bizi çox üzür. Problemin kökündə birinci budur. Çünki elə problem var ki, ola bilər ki, həll olunmasın. Amma səni qarşılayan insan elə səni ilk başdan qarşılamağı ilə sənə qarşı hörmətsizliyi, sənə qarşı o belə deyə, səviyyə, o səviyyəsiz münasibəti səni sındırır, sənə pis təsir edir. Qarabağ əllərinin, şəhid ailələrinin, müharibə veteranlarının bir nömrəli problemi ölkədə bu sahəyə aid olan insanlar və yaxud da aid olmayan bir məmurdur, idarə müdürüdür, nə bilim, müəssisə rəhbəridir, millət vəkilidir. Onların laqeyd münasibətidir, onların soyuq münasibətidir. Sanki biz elə məmurlarla rastlaşırıq ki, gəlirsən ki, sanki biz Qarabağda bunların əzizlərinə gül atmışıq. Çox acıdır, çox acı və çox təsir edir səni, bizə pis təsir edir. Onun görə də biz dəfələrlə bu məsələni qaldırmışıq, ölkə prezidentinin qarşısında çıxışlarımızda, bu müraciətlərimizdə ona demişik. Millət vəkillərinə deyirik, cəmiyyətdə bu problemləri həmişə qaldırır ki, bu münasibət dəyişməlidir bu insanlara qarşı. Və başqa, ümumiyyətcə bu səbəqənin problemləri çoxdur, sayılmaqla qutarası deyil. Bir dəfə bu Azadlıq Radiosunda məni dəvət eləmişdilər, söhbət edilər ki, problemləri varmı? Mən də orada da dedim, bu təbəqə elə bir təbəqədir ki, bunların problemləri bitib tükənəsi deyil. Nə qədər Qarabağ əli sağdır, ayağını itirmiş adam ölənə qədər problem içində olacaq. Həyat yoldaşını və yaxud da oğlunu itirmiş ana ölənə qədər onu problem, və yaxud da ki, qadın, üç uşağı var, həyat yoldaşını itirib, başsız qalıb, ölənə qədər onun problemini yaşayacaqdır, həyat yoldaşının ikisini yaşayacaqdır. Şey, bu problemi qutaran deyil. Şey, bu daim qayıb təbəqən təbəqən. Bütün bunlar hamısı onlara daim diqqət və qayğı tələb edir. Amma biz o diqqət qayğını görmürük. Daha düzdür, qanunla, prezidentin sərəncamları var, fərmanları var, gözəl, bunlarla bağlı işlər gedir. Məsələn üçün, Qarabağ əlləridir, şəhid əlləridir, bu onlara bərabər tutulan şəxslərdir. Onlara, məsəl üçün, Qarabağ əlləridir, şəhid əlləridir, onlara bərabər tutulan şəxslərdir. Onlarla bağlı, məsəl üçün, onlara dövlət tərəfindən növbəyə götürülərək pulsuz mənzillər verilir. Eyni zamanda Qarabağ əlləri, 20 yanvar əlilləri və onlara bərabər tutan şəxslər var ki, onlara da pulsuz mini avtomobilləri verilir, bu dövlət tərəfindən verilir. Bu hələ təməli 1994-cü ildə rəhmətli Heydər Əliyevin vaxtında qoyulub. O vaxtdan bu yana az-az verilir, amma üstündən uzun illər keçir. Şəhid ailəsi var ki, 20 ildir mənzil növbəsindədir. Oğlu gedib şəhid olub, həyat yoldaşı illər sonra vəfat edib, tək qalıb, o da indi vəfat edib və mənzil kimə çatacaq?
Onun statüsü da ləğv edilir o, ölüb gedəndən sonra ama. Bu düz deyil axı. Və 20 ildir, 25 ildir kirayələrdə qalıb, 25 ildir çöllərdə qalıb bu ama. Niyə verilmir? Bu çox ciddi bir problemdir. Bu problemlə bağlı biz uzun illərdir, bilirsiniz, biz əvvəllər Qarabağ Əlilər Cəmiyyəti 2001-ci ildən isə Qarabağ Qazilər Birliyi olduq. Mən o təşkilatın mətbuat xidmətinin rəhbəriyəm. O vaxtdan 93-94-cü ildən hər iki təşkilat, əvvəl Qarabağ Əlilər Cəmiyyəti, sonra Qarabağ Qazilər Birliyi, xüsusilə Qarabağ Əlilərinin, yəni Şəhid Əlilər Cəmiyyətləri də var, hər təşkilat öz sahəsinə aid problemləri qaldırır. İmkan daxilində Şəhid Əlilərinin də problemlərini qaldırırıq, məşğul olur. Biz bu məsələni həmişə qaldırmışıq, bu günlərdə gündəmdə də qaldırırıq və bir çox hallarda həllinə nail olub, bir çox hallarda həllinə nail ola bilmirik. Xüsusilə, yenə də məmur öz başınalıq nəticəsində. İkinci problem, pensiyaların azlığı, istər Qarabağ əllərinin, istər şəhid əllərinin və digər təbəqədən olan bu müharibə yönümlü insanların pensiyaları çox azdır. Və çox azdır, qaldıran da yoxdur. Bu yaxınlarda bir qrup anadan gəlmə əlildir, məsələ müxtəlif kateqoriyalı əlillər, Əmək Vanlı Sosial Müdafiəsi Naziri Sahil Babayev ilə görüşdülər və ona pensiyaların azlığını bildirdilər. Məndə olan məlumata görə nazir bildirib ki, bu yəni pensiyaların artırılması məsələsi onların səlahiyyət çərçivəsində olan şey deyil. Əslində onun o məsələyə o cür yanaşması da düzgün deyil. Onun borcudur ki, prezident onu qoyubdu. Onun borcu ki, o məsələləri ümumiləşdirsin, dövlət başçısına məlumat versin. Nazirlər kabinetinə bilmirəm, müvafiq üsullarda məlumat verilməlidir ki, bu insanların pensiyası azdır. İki ayağını cəbhədə itirmiş bu günləri 18 yaşlı oğlana əskərimizə dövlət 90-100 manat arası pensiya verir. Pensiya dövlətdə müavinətdir o. Qanunları elə bərbad eləyibdilər ki, elə bilirlər ki, o qanunları hazırlayanların içərisində bir erməni var. Elə bil erməni orada işləyir. Bütün qanunlarda bu Qarabağ əllərinin, şəhid əllərinin, veteranların hüquqları elə incə şəkildə məhdudlaşdırılır, elə əllərlə alınır ki, adam heyrətə gəlir, heyrən qalırsa, bunların o, belə deyək də, o gizli ələ. İki ayağını cəhfədə itirmiş adama 100 manat verib taleyin imzindən buraxmaq olmaz. Bu Allahsızlıqdır, bu vicdansızlıqdır. Onu ümumiyyətlə təmin etmək lazımdır, hər şeyin. Bu yol verilməzdir. Əlbəttə təmin eləməlidir, dövlət onu təmin eləməlidir. Pensiyasını qaldıra bilmirsən, çağır ona şəhərin ən normal yerində bir ticarət köşkü ver. Qoy onu kömək elə, kredit ver, tiksin, versin izariyə, iş adamlarına, işləsinlər. Bakını, Azərbaycanı qarış-qarış iş adamları. Nə bilim, müxtəlif adamlar alırlar, satırlar, ya qarış-qarış satırlar. Yoxsa bu müharibənin, bu şəhidin balasına bir 10 kvadrat, 20 kvadrat yer verin, o da geçsin orada çörəyən qazansın da. Əgər pensiyana qaldıramsa bunu eləyin. Fikir verir, məmurların hansının balası acdır? Hansı millət vəkilinin balası acdır? Mənim üçün o müharibədə qılçasını itirmiş əsl döyüşçü 125 deputatın hamısından yuxarıda dayanır. Deputatın maaşına bax, ayıb deyil. 2000-2000-dən artıq maaş özlərinə təyin edilir, amma iki ayağını itirmiş adama 100 manat, 90 manat pensiya verir, birinci qrup əllə. Bu Allahsızlıqdır. Adam kişi olaraq bunu qaldırar. Parlamenti qaldırın, deyin də bunu. Niyə demirsiniz? Və o cümlədən də nazir də, digərləri də bu məsələni qaldırmalıdırlar. Cəmaatın balası gedir, canını verir, şəhid olur. Sən onun qan pulunu vermirsən. Cəmaatın balası gedir, iki ayağını itirir, qolunu itirir. Övlad böyütmək, böyüdənlər bilir nəzirini. İki qolunu qılçasını verib gəlir, sən ona 100 manat pensiya verirsən ki, get yaşa. Bu vicdansızlıqdır, bu Allahsızlıqdır, bu Azərbaycan dövlətinə xəyanətdir, bu Azərbaycan dövlətinə ən böyük zərbədir.